Siz aziz gençler, müstakil Azerbaycan Respublikası'nın ne kadar çetinlikle başa geldiğini dert ederek müstakil Azerbaycan Respublikası'nın geleceğini koruyup saklayacaksınız. Ben buna eminim. Azerbaycan, odlar yurdum benim. Sen namusun, gayretin sen bedenim. Azerbaycan, odlar yurdum benim. Sen namusun, gayretin sen bedenim. Sen namusun, gayretin sen bedenim. Noyabr səhər vaxtları idi. Xankəndi Şuşa yolu istiqamətində döyüşdə yaralanmışam. Yəni ağır yaralı vəziyyətdə qalmışam. Biz qartalıq zirvələrə hay vuran. O mənfur düşmənin qəssinə duran. Vətənə uzanan əlləri qıran. Biz demişik qisas ərşə qalmasın. Can Qarabağ, sənsiz bir gün olmasın. Thank you.